buz baltası için uşaq vermişdi yora. Necə ola bildi ki, 2-3 ayın içində buna bir ciddi bir xəstəlik diaqnozu qoyub bunu üstümüzə məktəbdən xaric elədilər. Sadiq Məmmədov 2014-cü ildə polis akademiyasına daxil olub. Təhsil aldığı müddətdə bütün fənləri əla qiymətlərlə oxuyub. Lakin hazırda polis akademiyasından xaric edilib. 5 ay oxuyub, ondan sonra dərsdə nə bilim, ürəyə gedib bunun. Gətiriblər qospitala. Biz qospitalda görmüşük. Biz heç nəyə görməmişik ürək getməsini zadı. Qospitalda bir həftə saxlayıblar bunu, amma heç bir müayinə eləməyiblər. Gözləyirdilər ki, əgər buna epileptik xəstə verib, xəstəlik adı veriblər də. Yoxlayıblar ki, əgər burada elə bir şey varsa, burada da ola bilər. Gözlədilər, heç bir müayinə eləmədən gözlədilər olmadı. Bir həftədən sonra uşağı bıraxdılar dərsə. Sadiqin anası Mahnirə Məmmədova deyir ki, bir həftə sonra oğlunu yenidən müayinə etdikdən sonra epilepsiya diaqnozu ilə məktəbdən xaric ediblər. Mahnirə Məmmədova əlavə edir ki, oğlunun 18 yaşı var və bu vaxta qədər heç vaxt epilepsiyadan əziyyət çəkməyib. Həkim komissiyasına gedib müraciət eləmişəm. Çox dava qırğından sonra təkrar müayinəyə kağız verdilər mənə. Dedilər, gedin qospitalda bu uşağın başını həkimindən təkzəndən eyit eləsinlər, eyit doktor. Keçirdilər bunu, heç bir xəstəliyi çıxmadı. Amma əvvəlki diaqnozu yazdılar. Mən həkimə dedim, bu necə olur? Əlimdə sağlam bu şahıza baxmamış yazısı onu. Dedim, mən onu oraya yazsam, bizi tutalır. Məsələ ilə bağlı Polis Akademiyasının tibb hissəsi ilə əlaqə saxladıq. Bizə məsələni araşdırdıqlarını bildirdilər.